Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Qarabağın futbolcusu Abbas Hüseynovun Bakıda Qazaxıstan Kayratına karşı UEFA Konferans Ligasının grup oyununda qələbə golunu vurduqdan sonra ağlamasının səbəbi bəlli olub. Ağdam klubunun mətbuat xidmətinin rəhbəri Gündüz Abbasov reportaj açıqlamasında 26 yaşlı müdafiəçinin 2 gün öncə dünyasını dəyişmiş nənəsinə görə gözyaşlarını saxlaya bilmədiyini söyləyib. Klub rəsmisi bildirib ki, Hüseynov qarşılaşmadan öncə fərqlənəcəyinə və qolu nənəsinə həsr edəcəyinə söz verib. Qeyd edək ki, Qarabağ Qayrat görüşü Kövlən Atların 2-1 hesablı qələbəsi ilə yekunlaşıb. Abbas Hüseynov oyunun əsas vaxtına əlavə olunmuş birinci dəqiqədə qələbə topunu rəqib qapısından keçirib.